Buraxılışımız davam edir. İşğaldan azad edilən bölgələrimizdə ilk olaraq Azərselin mobil şəbəkəsi fəaliyyət göstərməyə başlayıb. Sevinç və fəxr hissi ilə bildirmək istəyirik ki, şanlı Azərbaycan ordusunun böyük qəhrəmanlıqla azad etdiyi qədim və tarixi Şuşa şəhərimizdə ilk mobil rabitə Azərsel Telekom tərəfindən təmin olunmuşdur. Hal-hazırda orada olan əsgərlərimiz, vətəndaşlarımız rahat şəkildə mobil bağlantı yarada bilirlər. Azərsel Telekomun indiki əsas vəzifəsi işğaldan azad olunmuş bütün bölgələrimizi ən müasir mobil rabitə ilə əhatə etmək, həmçinin tez zamanda öz doğma torpaqlarına qayıdacaq həmvətənlərimizi sürətli mobil internetlə, müasir rabitə xidmətləri ilə təmin etməkdir. Əminik ki, Azərselin orada quracağı 4-cü nəsil mobil şəbəkəsi bu bölgələrin sürətlə inkişafına öz töhfəsini verəcəkdir.